Salam əziz dostlar, əziz soydaşlarımız, əziz izləyicilərimiz. Bilirsiniz ki, bir neçə gün bundan öncə Avropada Vidadi bəy İskəndərli Qətərə yetirildi Fransada. Vidadi bəy İskəndərli kimdir? İnsan Haqları Fondunun prezidenti və hüquq müdafiəçisi Vidadi İskəndərli. Hər birimizin efirlərimizdən yaxşı tanıdığımız, ümumiyyətlə özüm də efiri vardı Vidadi bəyin. Qətlə yetirildi və bütün demək olar ki, dünya mətbuatı bundan yazmağa başladı dəyərli izləyicilərimiz. Və Vidadi bəy İskəndərlinin qardaşı bugün buradadır. Vidadi bəy İskəndərlinin qardaşı kimdir? Vidadi bəy İskəndərlinin qardaşı deməli 2017-ci ildən Fransada mühacir həyatı yaşayır. Sərhədsiz insan haqları müdafiəsi beynəlxalq təşkilatının prezidentidir, hüquq müdafiəsidir. Oktay İskəndərli. Bugün biz nələri danışacağız dəyərli dostlar? Azərbaycan mətbuatı demək olar ki, hakimiyyətə bağlı mətbuat. Vidadi İskəndərlinin güya söyüş ritorikasından istifadə elədiyi üçün qətlə yetirildiyi və kimlərsə tərəfindən qətlə yetirildiyi, hakimiyyət tərəfindən deyil, kimlərsə başqaları tərəfindən qətlə yetirildiyi haqqında məlumatlar yayılır. Demək olar ki, hər gün biz ya efirlərdən ya da ki, internet resurslarından bu məsələyə rast olur. Onun üçün də mən Oktay bəyi bir daha dəvət elədim ki, gəlin görək, deməli Vidadi bəylə bağlı bu məsələləri niyə hakimiyyət bu qədər gündəmdə çağırır? Halbuki hakimiyyət qətiyyətlə öz üzərindən atır ki, biz Vidadi İskəndərlinin qətlində bizim əlimiz yoxdur. Amma bilirsiniz ki, Vidadi İskəndərli hər zaman da o söyüş ritorikasından istifadə edən bir insan olmayıb. Və məhz onun atasının məzarına qarşı vandalizm aktı baş verəndən sonra Vidadi bəy söyüş ritorikasına keçib və dərhal da deyil, yəni bir neçə gün hakimiyyətə vaxt verdi ki, mənim atamın deməli qəbrinə qarşı bu vandalizm aktını keçirənlərə qarşı onları tapın və bizə təqdim edin deyirdi. Vidadi bəy, mən indi istəyirəm o sujeti mən verəm burada dəyərli dostlar. Bircə saniyə mən onu efirimizə gətirim. O vandalizm aktını mən efirimizə gətirim, amma çox üzr istəyirəm orada bəzi söyüş ifadələri də var. Ona görə mən sizdən çox üzr istəyirəm. Təbii ki, bu günləri cəmiyyətimiz daha ağır söyüşlərə öyrəşib. Daha ağır söyüş ifadələri işlədən insanlar var və mən kiçicik bu epizodlar var burada söyüş məsələsindən bağlı. Onlara görə mən sizdən üzr istəyirəm. Buyurun birlikdə baxaq. Bütün xalqın hamının bildiyi kimi bir sıra gənclərlə biz Göysay rayonuna getmişik. Göysay rayonunun Məlik kəndi. Vidadi İskəndərlinin atasının qəbri üstünə getmişik. Biz burada Vidadi İskəndərliyə gənclər. Bax, diqqət edin dəyərli dostlar. Bunlar demək Vidadi İskəndərin atasının qəbri Göyçaydadır və Göyçaylılar deyildir. Biz bunun atasının qəbrini tapmaq üçün Göyçaya getmişik deyir. Bax, bu jurnalist, daha doğrusu bu efiri paylaşan şəxs, bu efiri necə deyərlər, bizə təqdim eləyən. Bu bir YouTube kanalından təbii ki, o YouTube kanalı olmaya bilər bu vandalizm aksını törədən və yaxud da ki, o sadəcə bir çəkiliş ola bilər qoyulub bura. Mən istəyirəm onu bir diqqətlə qulaq asaq dəyərli dostlar. Diqqətlə qulaq asaq, amma söyüş ifadələrinə görə deyirəm, çox üzr istəyirəm. Bildirir ki, ay şərəfsiz, qaçıb gedib oturmuşsan Avropada ermənilərin nəyinin üstündə? Burada nəslindən, vicdanından utanan, bütün nəslin, bütün əqrəbən tozqun gözündə bütün xalqın qarşısında. Bax, açıqca görürsünüz ki, Vidadi İskəndərli, hələ bu 2017-ci ildir ya 2018-ci ildir, Vidadi İskəndərli 6 il öncə təhqir olunur. Deməli, ağır ifadələrlə təhqir olunur. Özdə atasının məzarlığında, qəbri olan, məzarı olan məzarlıqda açıq şəkildə təhqir olunur və davam edir. Bir dəqiqəlik bir arasındadır. Bizim yolumuzda onu öndərimiz Heydər Əliyev, İlham Əliyev və onun ailəsi Azərbaycan xalqı üçün nə əziyyətlər çəkib. Baxın dostlar, Azərbaycan xalqının 90%-dən çoxu Heydər Əliyevə və İlham Əliyevə nifrət elədiyi üçün bunu çəkən, bunu təşkil edən insanların sadə insanlar olduğunu heç təsəvvürünüzə belə gətirməyin. Çünki bu hakimiyyət tərəfindən təşkil olunmuş xüsusi bir məsələdir. Ona görə xahiş edirəm buna bir sona qədər qulaq asaq dəyərli dostlar və görəcəksiniz ki, bu adamlar deməli, bax, burada nə məqsədlə gəliblər? Vidadi bəyin atasının qəbrini
qəbrinə qarşı vandalizm aktı törətməyə. Baxın, diqqətlə qulasın, dəyər dostlar. Kərəsiz, səni kimi qasıb Avropada ermənilərin mıxının üstündə oturub vətəni satmır. Ay pozqun saxlayan, oğraş. Əgər yerini denən, qeyrətçi olursansa, gəl atayın qəbrinə yeyə dur. Bunun üstündə Azərbaycanın gəncləri, büyüklərim şiir, büyün onu kəlləsinə. Bax, görürsünüz, dəyər dostlar, Azərbaycanda bir adamın atasının qəbrini, bax belə, murdarlamaq insana qarşı çox böyük həqarətdir, çox böyük həqarətdir və nə dinimizdə, nə milli mentalitetimizdə, nə bilim mən, nə desəz, bax, heç cür, deməli, heç bir əmələ sığmayan bir əməldir. Yəni, bax, bunu demək ki, bu vandalizm aktını törədən hakimiyyətin özüdür. Davam edək, dəyər dostlar. Sıxırlar ki, qeyrəsiz oğlum, arvadın, qızın satan, namussuz oğlum hardadır? Qəhbə saxlayan gəlsin, atasının meydana yəyə dursun. Əgər yəyə durmusansa, yerində ilə günü bu günlərin, biz onun qəbirdən çıxardaq o itin meydini. Görürsünüz, bax, təhqirlərə fikir versin, dəyər dostlar. Bir insanın atasının, valideynini bu şəkildə təhqir eləmək insanda dözüm lazım. Yəni, nə qədər dəmir dözümlü olasan ki, ondan sonra hər hansı bir hərəkət eləməyəsən. Buyurun. Səni kimi oğraşa verək və səni kimi oğraşı da petqo eləyək, Azərbaycan xalqına göstərək ki, Avropada belə bir qəhbələr var, belə bir şərəfsizlər var. Gedib Avropada özlərin, Azərbaycanda cavan oğlanlar yoxdur, üçün getmirsən erməlləri özünü işlədirsən. Gəl biz burada səni raxlayaq da iş. Bax, bu ritorika özü də hakimiyyətdə ritorikasıdır. Məhz həmin illərdə tərtər hadisələrini törədir və hakimiyyət. Həmin illərdə bizim əsgərlərimizə qarşı hakimiyyətin əməlləri idi ki, siz erməniyə gedib işləyirsiniz, ermənilərə cinsi əlaqədə olursunuz, əməl nə olursunuz. Bax, həmin ritorikada, hər o mətbəxtə, hakimiyyətin mətbəxində necə deyərlər, yetişdirilmiş bir ritorika. Diqqət edin, dostlar. Heç kəs bunu deməsin ki, bu hakimiyyətin məsələdə əli yoxdur. Diqqətlə qulaqsaq. Dedək, oğraş vicdansız. Tanıb ölümsən sən bizim öndərimizin, bizim prezidentimizin şərəfinə, bizim prezidentimizin ailəsinin şərəfinə belə qaralar yaxırsan. Onu da xatırladım ki, deməli, Vidadə İskəndərin atası həm də 2-ci Dünya Savaşında olmuş veterandır. Görürsünüz, bax, əgər sizə videoya görürsə, şəkildə görürsə, döşündə medalları və s. Yəni ki, Göyçayın tanınmış şəxslərindən biridir, hörmətli şəxslərindən biridir. Bilirsiniz ki, o dövrdə müharibə iştirakçıları son dərəcə hörmətli şəxslər hesab olunur. Amma buna belə baxmayaraq, bu vandalizm aktını törədilər. Özə baxın, dostlar, mən əminəm ki, bu vandalizm aktını törədənlər məhz tərtər hadisələri törədənlər, tərtər cinayətlərini törədənlərdir. Davam edək. Prezidentimiz sənin nəslini neynəsin? Gəl prezidentin qarşısında kişisən, kişi kimi prezidentlə otur, stol arxasında danış. Baxın, o qədər iftira, o qədər iftira, o qədər nə isə, mən daha bunu davam eləmim, dəyər dostlar. İstəmirəm bunu mən bir daha dayan, davam olsun. Bir çox az bir şey qalıb, axmaq söyüşlər filan, mən bunu icazə verin, çıxardım demək olar ki, burada. Mən məqsədim nədir, mən sizə deyəcəm, dəyər dostlar. Məqsədim o idi ki, mən sizə göstərmək istəyirəm ki, Vidadi İskəndərli elə belə küçədən keçən bir adam olmayıb ki, o dursun ağızda gələn söyüşü söyüsün və yaxud deyinəsin ki, haki desinlər ki, bu siyasi mübarizə belə olmur. Məhz hakimiyyət onun ailəsinə qarşı bu vandalizmi eləyəndən sonra insan buna dözməz, iradəsi dözməz və ondan sonra Vidadi İskəndərlinin bir sözü də var burada. Mən onu da bəlkə tapım sizə göstərəcəm, dostlar. Azadlıq radiosunda belə bir, deməli, onun ifadələri var. Mən onu bir dəqiqə sizə tapım, əgər, bəli. Burada deyir ki, bu günlərdə siyasi mühacir Vidadi İskəndərlinin Göyçay rayonunda bu, deməli, olur bu hadisə, dəyər dostlar, Mart ayında 2018-ci ildə Göyçay rayonunda atasının qəbrini təhqir ediblər. Təhqirin əks olunduğu video YouTube kanalında var, mən onu sizə göstərdim. Qəbri təhqir edən şəxslər Vidadi İskəndərlidən təhqirlərin dayandırmasını tələb edir. O zaman Vidadi İskəndərli yalnız tənqid edirdi. Məsələ bundan, yalnız tənqid edirdi, ola bilər bəzi ağır ifadələr işlədi, amma söhüş işlətmirdi qətiyyən. O dövrdən sonra Vidadi İskəndərli, bax, artıq təhqiramız, görün, onu da mən istəyirəm, görün, qoyduğu şərt nədir? Deyir ki, Vidadi İskəndərli deyir ki, deməli, atasının qəbrinin təhqirindən sonra Vidadi İskəndərli YouTube kanalında Prezident İlham Əliyev, onun atası Heydər Əliyev, ailə üzvləri, eyni zamanda Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov, Baş Prokuror Zakir Qaralov, Milli Məclisin deputatı Qudrət Həsənquliyevlə bağlı kəskin tənqidi video müraciəti yerləşdirib.
İskenderli Prezident Əliyevə müraciətində atasının qəbrini təhqir edənlərin dərhal tapılıb həzr edilməsini tələb edir. Deməli, atam Sovet İttifaqı qəhrəmanıdır. Hətta mən elə bildim, Sovet İttifaqı, deməli, İkinci Dünya Savaşının iştirakçısıdır. Hətta Sovet İttifaqı qəhrəmanı, diqqət edin. Atamın qəbrinə qarşı vandallıq edənlərin 2 gün müddətdə tapılmasını tələb edirəm, o qeyd edib. Deməli, bu hakimiyyətdən istəyir ki, ola bilər siz deyirsiniz ki, bunu biz törətməmişik, amma o zaman neyiniz? Siz buyurun, mənim atamın qəbrinə qarşı bu vandal aktını keçirən insanları siz tapın. Tapmasa da 2 gün müddətdə mən təhqirlərimi başqa şəkildə davam etdim. Və o gündən sonra Vidadi İskəndərli hakimiyyətin ona qarşı münasibətinə etiraz olaraq bu məhz bu ritorikaya başlayır. Başqa bir mən Elşad bəylə bağlı da məsələn deyəcəm. O indi Oktay bəylə danışaq, ondan sonra mən Elşad Məmmədovla bağlı olan sujetləri də sizə göstərəcəm. Mən çalışıb Oktay bəyin müraciəti vardı, Azərbaycan xalqına müraciəti vardı. Onu da Oktay bəy danışan müddətdə mən onu tapım. Mən istəyirəm elə birbaşa mikrofonu verim Oktay bəyə, Oktay bəy desin. Görə Oktay bəy hər zaman mı Vidadi bəy bu ritorikadan istifadə edib, yoxsa yalnız bu qəbrin deməli təhqir olunmasından sonra mı? Buyurun. Teymur bəy, əvvəla çox hörmətli Teymur bəy, sizi də Azərbaycan xalqının nəinki Azərbaycanda, hətta sərhədlərindən kənarda sevə-sevə izlədiyi kanalın izləyicilərini də salamlayıram. Amma imkan verin, xahiş edirəm bir qədər ətraflı deyək ki, bizi dinləyənlərdə çaşqınlıq yaranmasın. Bir məqsəd eksə aydınlıq gətirim, çünki bundan su istifadə edirlər. Yəni, mənim atam Sovet İttifaqı qəhrəmanı yox, Sovet İttifaqı qəhrəmanı titulu qədər orden və medalları olub. Yəni, bu rəsmiyyətdə belədir, o qədər orden medalı Stalinqrad uğrunda döyüşdə, Xarkov uğrunda döyüşdə, hər 9 mayda atama orden gəlirdi. Yəni, bu belədir, bunu qoyaqıraq. İndi siz, Teymur bəy, bu hadisə olub 2018-ci il martın 26-sında. Bax, sizə sual verirəm. Əgər mən yalan deyirəmsə, o bütün izləyicilər lənətləsin mənə. Azərbaycana söhüş ritorikası bilirsiniz nə vaxt gəldi? 1995-96-cı ildə xalqımızın dırnaq arasında əvəz edilməz akademiki, prezidentin qardaşı Cəlal Əliyevin Milli Məclisdə o vaxtı Musavat qəzetinin redaktoru mavini Rauf Arifoğluna dediyi söz yadınızdadır? Bəli, yadımdadır. Yəni onun dediyi, mən bilmirəm, indi etikə cəhətdən deyim, demeyim. Bu 95-96-cı illərdə oldu. İlk dəfə Azərbaycan siyasi ritorikanı 95-96-da Cəlal Əliyev gətirir. Akademik, Milli Məclisin deputatı, dırnaq arası xalqımızın əvəz edilməz deputatı, xalqımızın əksaqqalı, yəni söhüş. Ondan sonra kim söhüdü? Xatırlarsınız, Əhəd Abiyev. Əhəd Abiyev də mükafatlandırıb göndərdilər Daşkəsənə icra başçısı. Bəli. Mən həqiqəti deyirəm mi? Sonra, yəni, belə deyək, bu söhüş ritorikası artıq Azərbaycanda marafona keçdi. İndi qayıdaq Vidadi İskəndərlinin söhüş haqqında. Bu videonu bizə göstərdilər, yəni 3 gün şok vəziyyətində olduq. Həmin dövrdə sildilər, mənim də ölkə rəhbərinə müraciətim vardı ki, yəni siz bunu tapmalısınız, borçlusunuz. Yəni indi imkan verirsinizsə, vaxtımız vardır. Bu əməliyyatın qurulmasını haqqında sizə məlumat verim, necə qurulur? Buyurun, mikrofon sizdədir, buyurun. Yəni, hörmətli Teymur bəy, bu... Siz o qədər gözəl vurguladınız ki, buna şərhə ehtiyac yoxdur ki, bu sadə vətəndaş tərəfindən olmuyor. Yəni siz orada bir məsələni unutdunuz ki, həmin dövründə mətbuatında Milli Məclisin əvəz edilməz deputatı Siyavuş Novruzov dedi ki, bunu yapın gəncləri edib, intiqam almaq üçün. Sonra Siyavuş Novruzov danışığını bilmir də axı. Gördü ki, belə deyək də, düzgün danışmayıb, qayıtdı ki, jurnalistlər səhv yazıb. Jurnalistlər sənin ağzından işləyin yazıb da. Elə mi? Yəni, həmin dövrdə bu deməli, çap olduqdan sonra Vidadi müraciəti oldu. Ona qədər kəskin tənqidi çıxışlar olurdu. Yəni, Vidadi müraciəti oldu ki, ölkə rəhbərliyinə ki,
atamın qəbrini vandal edənləri tapın. Mən çıxım, rəsmən sizdən üzr istəyim. Əgər bir də mən söyüş ritorikasına qayıtsam, bütün Azərbaycan xalqı mənim üzümə tüpürsün. Yəni, bir daha da ölkə rəhbərliyi qarşısında bunu tələb edir. İndi sizə bu əməliyyatın qurulmasının, yəni çox üzr istəyirəm, mən həmin adamın adını deyə bilmərəm. Bugün o dövlətdə yüksək vəzifədədir. Mənə sirr olaraq dedi, mənim əxlaqıma görə. Ki, mən səni kişi bilirəm, mənim adımı hallandırma. Çox yüksək vəzifədə dövlət aparatında. Bu əməliyyat necə hazırlanır? Deməli, bunu hamı bilir ki, ölkədə görüntü var mı Teymur bəy? Var, buyurun, var. Yaxşı. Ölkədə həm siyasi elitada, yəni prezidentə yararlanmaq, prezidentin etimadını qazanıb xalqın qanını içənlər, həm də oliqarxlar arasında belə bir şəxslər var ki, hansısa bir üsulla prezidentin etimadını qazanıb xalqın əmlakını soysunlar. Bu əməliyyatı belə hazırlayıblar, Teymur bəy. Deməli, o vaxtı prezidentin ictimai siyasi məsələlər üzrə köməkçisi vardı, Əli Həsənov. Bəli, yaxşı. Əli Həsənov ölkə başçısına məruz edir ki, ölkə başçısının vaxtı haradadır ki, baxın kim mənə deyir, nə deyir. Yəni bu siyasi məsələləri Əli Həsənov məruz edirdi. İndi onların ikisinin şəxsi söhbətini bilmirik. Yəni təxmin edirik ki, belə deyək də, ölkə rəhbərinə nə qədər ünvanları varsa belədir, o daha da onun qəlbinə girsin. Daha da böyük etimadın qazansın. Bizdə olduğumuz məlumata görə, yəni ölkə başçısı deyib gedin, nə bilirsə edin. Ondan sonra Əli Həsənov, oliqarx, milyarder, 2 milyard Azərbaycanda əmlakı vardı. Deməli, bu əməliyyatın hazırlanması əməliyyat planıdır. Yəni, bu Əli Həsənovun başçı səviyyəsində deyil. MT-nin əməkdaşları ilə birlikdə bu əməliyyatı hazırlayırlar. Və ikinci siz videonu göstərmədiniz. Xəzər TV-nin şərhi var. Xəzər Telestudiyasında çəkiliş aparırlar. Yəni bizim Göyçayda bu ləhcə yoxdur. Aten. Aten. Bu ləhcəni adətən Ermənistanlılar işlədir. Aten. Aten qəbrini. Biz deyirik atanın qəbrini. Yəni Xəzər Studiyasında çəkilişlər aparıblar. Bu səsi yazıblar. Sonra bunlar səhər bu haqda həmin dövrdə Göyçayın icra başçısı, yəni prezidentin sərəncamına təyin edilmiş Mehdi Səlimzadə idi. Yəni mən onu yaxşı tanıyırdım. Ədliyyə Nazirliyinin generalı idi. Yəni eyni zamanda Fəxriyə Xəlapova ilə qudadır. Yəni buna da məlumatlandırıblar MT-də, amma polisi məlumatlandırmayıblar. Deməli bu qrupa gəlib, əllərində kamera, bunlara kim kömək edir? Yəni o vaxtda bunu mənə demişdi, onunla tanışlığım vardı. Enin Mammatlı var, hakerdir. Yəni MT-nin qeyri-rəsmi əməkdaşıdır. Özü deyib, ha, mənə bunu. Bu da internet o qədər hakerdir ki, mənə deyirdi ki, MT-yə bizə Bakıda xüsusi otaq arıb. Bizim vəzifəmiz Facebook-da intim videoları yaymaq, cəmaati ilgiləndirmək, kimlərinsə elektron poçtuna daxil olmaq və s. Yəni bu məlumatları da internet şəbəkəsində əslən Göyçəli, o vaxt cavan oğlan, 32 yaş vardı. Hakir Emin Məmmətli eləyir. Emin Məmmətli. Azərbaycan saytıdır. Can Azərbaycandır. Hansısa belə bir saytı var. Deməli, xronologiyası, onlar gəliblər Göyçaya. Bu vandal hadisəsini törədiblər. Törətdikdən sonra icra başçısı, həmin müddətdə mənim yaxın qohumlarım, rayonun kəndi bələdiyyət sədiyidir. Buna deyiblər ki, bəs bir daha da çıxış eləyib ki, atamın qəbrini partladıblar. Xaç elə gedək bax. Bunda heç nədə xəbəri yoxdur. Sadə kənd adamıdır. O gəlib kəndə qəbristanlığa baxıb deyib ki, məlumatlar yalandır. Əmmin qəbrinə heç nə olmayıb yerindədir. Amma bunun əvvəlindən xəbəri olmayıb. Sonra Xəzər Telestudiyası, indi tapsanız gələcəkdə də qoya bilərsiniz. Yəni geniş informasiya verir ki, Fransa dövlətindən maliyyələşən Vidadi İskəndərov Azərbaycana pul göndərib, atasının qəbrini vandal elətdirib. Bunu Xəzər Televiziya Studiyasında var. Verilişdən sonra baxa bilərsiniz. Yəni bu əməliyyat belə qurulub. Bu əməliyyatı işləyib hazırlayıblar, amma polisin xəbəri olmuyor. Bizə rayondan bildirdilər ki, polisə məlumat daxil olan kimi bunları tutub. Lakin deyir, 5 dəqiqə keçməmiş yuxarıdan
Ali Həsənov bunlara zəng edib ki, buraxın deyib baş üstə. Mehdi Səlimzadə ilə birlikdə. Yəni bunu mənə informasiyanı verən elə bir adamdır ki, yəni biz 88-dən bir hərəkətdə olmuşuq. Meydanlarda bir yatmışıq. İndi hakimiyyətin böyük elitasındadır. Yəni mən bunları sizə dəqiq deyirəm. Vidad da nə dedi? Dedi ki, qardaş, demirsən ki, mənim bu işdə xəbərim yoxdur. Çox yaxşı. Çıxın, bu adamları tapın. Desinlər ki, bizim, yəni bizim bir heç kim bizi öyrətməyib. Bunu biz özümüz etmişik. Onlara cəzanı verin. Mən də çıxım, ölkə rəhbərliyindən üzr istəyim və söhüş ritorikasına son qoyum. Yəni, belə deyək də, indi təsəvvür edin ki, onları həbs eləsələr. Bir də məhkəmədə qayıtdılar ki, bizə Əli Həsənov öyrədi. Yəni onlar haqqında cəza tədbiri görmədilər. Yəni Siyavuş Novruzovun ilkin açıqlamasında yapın gəncləri olubdur. Alo. Alo. Mən səsi bağlamışdım, bağışlayın. O siz deyən videonu axtarırdım, siz söhbət edəncə. Mən indi o videonu tapdım. İcazə verin, o videonu da mən təqdim sizin bir müraciətiniz var. O müraciəti mən istəyirəm burada. Mən dediklərim getdi efirə. Bəli, bəli, getdi, hamısı efirə. Buyurun. Sadəcə olaraq mən öz efirimi, öz deməli səsimi, mikrofonu bağlamışdım. İstəyirəm onu mən sizə təqdim edeyim, dəyərli dostlar. Deməli, 15-ci dəqiqədədir. Mən onu, bax, bircə saniyə. 15-ci dəqiqədən, bax, burada bu videoda olmalıdır. Əgər odursa, mən bir saniyə. Bəli. Bunu mən gətirim efirimizə dostlar. Çox vacib məsələlərdir. Çünki Azərbaycan iqtidarı bütün varlığıyla bizim mühacirlərimizə qarşı bir necə deyərlər, terror aktı həyata keçdi dəyərli dostlar. Bu aktın müxtəlif şeylərlə əsaslandırılır ki, biri söyüşsü, biri mən neyini, biri neyini. Məsələn, Tiflisdə öldürülən o gənc oğlan ki, söyüş söymürdü. Və yaxud da ki, indi başqa məsələləri mən diqqətə gətirəcəm. Elə bax, buradan Vidadi bəyin bu müraciətinə biz dünənki proqramımıza bununla bağlı baxa bilərsiniz. Mən indi bugün baş verənləri mən sizə deyim. Vidadi bəy harada bastırılacaq və Oktay bəyin bir müraciəti var. Mən Oktay bəyin müraciətini sizə çatdırım. Və ondan sonra da dəyərli Oktay bəyin mənə göndərdiyi Fransa qəzetlərinin mənə göndərdiyi məqalələri mən sizin diqqətə çatdıracağım. Oktay bəy nə deyir? Əziz həmvətənlər, hesab edirəm ki, bu acı xəbəri bütün Azərbaycan xalqına, Azərbaycan xalqının azadlığı, demokratiya və insan haqları uğruna mübarizə aparan insanlara internet və müstəqil telekanallarla çatdırmağı özümə nəyin kimi bir qardaş kimi, Azərbaycanın sadə bir vətəndaşı, Azərbaycanın azadlığı uğruna mübarizə aparan bir insan kimi sizlərə çatdırıram. Hesab edirəm ki, bu təkcə bizim ailənin faciəsi deyil. Vətənin xalqını sevən hər bir insan üçün bu acı xəbərdir və faciədir. Mən 2 gündür internet televiziya vasitələri ilə xalqımı məlumatlandırıram. 29-unda Vidadiyə səhər saatlarında hücum olmuş Vidadi İskəndərliyə və 21 bıçaq zərbəsi vurmuşlar. Zərbə nəticəsində qara ciyarı və ağ ciyarı sıradan çıxmışdı. Həkimlər məni dünən çağırdı ki, gəl qardaşınla vidalaş. Soruşdum ki, onun yaşamaq şansı varmı? Dedi, yoxdur. Dünənləri məsələ qurtarmalıydı. Lakin mənə dedilər ki, onun ailə üzvlərini də gətir, xanımın da gətir, evlatlarını da gətir, qoy vidalaşsın. Şoka düşdüm. Dedim, yəni 1% yaşamaq şansı yoxdur. Dedi, yox. Onu süniyyə aparata qoşmuşuq. Ürək vırmı, qan təzyiqi də çox aşağıdır. Dedim, bəs onu niyə görə cərrahi əməliyyat keçirməmişsiniz? 21 bıçaq zərbəsi, qara ciyar, ağ ciyar zədələnib. Dedi ki, ürəkdə deməli, narkoz verib tibbi əməliyyat keçirmək mümkün olmadı. Dedim, bəlkə başqa şəhərlərə göndərə, su mərkəzi, Paris şəhərlə və Almanya. Dedi, yox, mümkündür. Çünki bıçaq zərbələri o qədər dərinə işləyib ki, qara ciyarı da, ağ ciyarı da zədələyib. Həm qanaxmanın qarşısını ala bilmirik, həm də nəfəs borusu tam tutulub. Süni nəfəs verirlər. Səhər 5:00-da mənə zəng elədi həkim ki, bəs Vidadi İskəndərlinin ailəsini də, uşaqlarını da götür, gəlin son vida mərasiminə.
Yarın görüşün. Bize şərait yarattılar. Təxminən bir neçə saat onun yanında qaldıq. Sonra həkim dedi ki, bəs siz artıq buranı tərk eləməlisiniz. Artıq ona işləmiş İdadə İskəndərli dünyasını dəyişdi. Yox, əzizlərim, o ölmədi. O, Azərbaycan xalqının azadlığı uğrunda şəhid oldu. Allah bütün ölənlərə, şəhidlərimizə rəhmət eləsin. Sizlərin də əzizlərinə rəhmət eləsin. Allah hamının əzizlərinə səbr versin. Mən soruşdum ki, bəs necə bunu növbəti mərhələdə dəfn edə bilərik? Dedi, bizdə qayda belədir ki, ən azı bir həftə deməli bunu ekspertizadan keçirəcək. Ekspertizanın rəyi tam aydın olandan sonra sizə məlumat verəcək. Təxminən 7-10 gündən sonra, bəlkə də daha çox dəfn edə bilərsiniz. Əziz həmvətənlər, bugün mənim həyatımda ən ağır gündür. Nəinki qardaşım, dostumla əbədi vidalaşdım. O əbədi gözünü yumdu. Hamınıza təşəkkür edirəm. O şəxslərə ki, bizim xalqımıza olan məlumatımızı çatdırır, hörmətli jurnalistlərə, blogerlərə. Hamınıza təşəkkür edirəm. Kimlər ki, bizim yanımızdadır bu ağır günümüzdə mənəvi dəstək verir və bizə gələcək mübarizə üçün bir güc verir. Hamınıza təşəkkür edirəm, əziz həmvətənlərim. Bəli, belə bir müraciət deməli Vidadi bəyin öldürülməsinin, daha doğrusu bıçaqlanmasının sabahsı günü öldürməsi xəbəri biz Oktay bəydən aldıq. Oktay bəy, sizə xatırlatdığım kimi, yenə də xatırladım dəyərli dostlar. Oktay bəy sərhədsiz, deməli Fransa mühacir həyatı yaşayır 17-ci ildən, sərhədsiz insan haqları müdafiəsi beynəlxalq təşkilatının prezidenti, hüquq müdafiəsidir və həm də Vidadi bəyin qardaşıdır. Yəni, İnsan Haqları Fondunun prezidenti Vidadi bəyin qardaşıdır. Dostlar, mən ağır günlər bugün də davam eləyir. Bugün də davam eləyir. Yəni, nə qədər ki, Vidadi bəy dəfn olunmayıb, hələ dəfn olunmasına da icazə vermirlər. Çünki istintaq gedir, istintaq gedən müddətdə onun istintaq icazə verəcək nə vaxt dəfn olunmasına. Ağır günlər bugün də yaşanır. Mən Oktay bəy dəvət eləyəndə mən istəmədim Oktay bəyin yaralarına bir daha toxunam, amma Azərbaycan mətbuatına gedən bu iyrənc propaganda məni məcbur elədi ki, həm bilirsiniz, özlərini müstəqil jurnalist kimi göstərən Azərbaycan mediasında, özlərini müstəqil kimi müstəqil jurnalist kimi götürənlər və parlamentdə belə bu məsələ müzakirə olur və iyrənc. Bax, indi burada troll ordusu ona görə gəlib burada, bu dəqiqə bizim efirlərimizdə də hücuma keçiblər və Vidadi bəyin söyüş ritorikasına görə öldürdüyü məsələsini gündəmə gətirmək istəyir. Amma, dəyərli dostlar, baxın, əgər bu hakimiyyət söyüş istəmirsə, niyə Vidadi İskəndərinin atasının qəbrinə qarşı vandalizm aktı keçirdən bu insanları tapıb üzə çıxartmadı? Çünki özü eləyib, özü elədiyi üçün. Başqa bir məsələni də biraz Oktay bəyə mən, əgər narahat edirəmsə, üzr istəyirəm, yenə Oktay bəyə söz verəcəm. Başqa bir məsələni də mən gündəmə gətirim. Baxın, bu videoya da baxaq, dəyərli dostlar. Bu bizim ən çox Avropada söyüş söyən, söyüş ritorikasından istifadə edən digər bir dostumuz, deməli, Elşad bəy Məmmədovla bağlıdır. Dostlar, baxın, diqqətlə baxın. Elşad bəy gəlib prezident aparatının qabağını evinə əlindən alıb. Kim alıb evinə əlindən, dostlar? Hacı İbrahim Nehrəmli. Hacı İbrahim kimdir, Nehrəmli kimdir? Fırıldaqçının maşini kimi biri. Hacı İbrahim'in bəzi şəkillərini mən sizə göstərəcəm. Onun qardaşları var, bir neçə qardaşları. Tağı İbrahimov hazırda fırıldaqçılığa görə həbsdədir. 11 nəfərin ölümünə səbəb olub, 15 nəfərin də yaralanması, dəyərli dostlar. Sahib İbrahimov, o da dəyərli dostlar ittiham olur. O da, mən bilmirəm, indi həbsdədir yoxsa həbsdə deyil, amma o da dəyərli dostlar. Nazim İbrahimov özü belə, Nazim İbrahimov kimdir? Nazim İbrahimov diaspora komitənin sədri olub, Ukrayna vaxtilə səfir olub və onun bütün bu səfirliyi və yaxud da ki, bu diaspora komitəsinin sədri təyin olması, məsələn, şəxsən özü mənə deyib ki, şəxsən Nazim İbrahimov özü Hollandiyada mənə deyib ki, Den Haag şəhərində, bizim orada Dünya Dövlətlər Konqresi qurulduğunda ki, mənim İlham Əliyevlə o vaxtı İlham Əliyev hələ prezident deyildi. O vaxt atasıydı prezident. Mənim dedi ki, deməli, Heydər müəllimin, yəni
ne deyirlər, Aqsaqqal deyirlər o. Aqsaqqalın oğlumla mənim şəxsi yaxın dostum olduğu üçün mənim arxamda onlar durublar. Yəni bu ailənin arxasında məhz İlham Əliyev durub. İlham Əliyevin gücü çatmır mı desin ki, əgər bu söyüş ritorikasını dayandırmaq istəyirsə, bu təhqirləri özünə qarşı dayandırmaq istəyirsə, təhqirlərdən çəkinirsə, 355 min manatlıq bu Elşad Məmmədova deməli fırıldaq gəlib Hacı İbrahim. Hacı İbrahim söydürür. Yəni belə çıxır ki, bunların bu söyüş ritorikasına ləzzət edirlər və zövq alırlar. Baxın, mən bu Elşad bəylə bağlı. Dostlar, bura prezident aparatının qabağıdır. Azərbaycanda prezident aparatının qabağıdır və Elşad burada aclıq edir. Məncə prezident aparatının qabağı olmalıdır. Bu görsün, nə ki, nə vəziyyətdə yaşayırsa. Bu boyda haqsızlıq heç yerdə yoxdur, qardaş. Bax. Bütün Bax, körpə uşaqlarınla gəlib oturub burada və bunun evini əlindən alıblar. 355 minlik pulun əlindən alıblar. Bax, bu adamın və evini əlindən alıblar. Adam da gəlib oturub burada etirazı kimə bildirməlidir? Ölkədə bir-birinin haqqını tapdırsa deyinəməlidir. Getməlidir prokurorun yanına, getməlidir polisin yanına, getməlidir verməlidir məhkəmə. Bu proseslərin hamısını keçib. Prokurorun yanına da gedib, baş prokurorun yanına gedib onunla görüşüb. Nə bilim mən, hər yerdə bütün instansiyalar keçib 300 vərəqdən çox əlində şikayət deməli ərizəsi var. Və ondan sonra gəlir hara? Gəlir prezident aparatının qabağında oturur ki, qardaş, bir bax gör, sənin vətəndaşların belə məhv edirlər. Bu baş verir, elə həmən o illərdə baş verir məncə bu. Deməli 17-ci illərdə, 18-ci illərdə o illərdə baş verir. Meydanda mən hüquqlarımı bərpə eləyəm mən. Qardaş, deyə bax burada yaşayacaq, bax burada. Çünki qanun anca kasıblara dezmiş ama. Və yaşayacağım burada pazar günüdür. Səhər prezident gələndə qoy məruzə eləsinlər ki, prezidentə vətəndaşın bu vəziyyətdədir. Qoy ölkə başçısı baxsın ki, bunun vətəndaşlarını nə günə salıblar. Üç qardaş kirayələr. İlham Əliyevin şəklini ora gətirməklə Elşad bəy deyir, bəlkə ona baxıb toxunmayanlar, yəni uşaqları sürüm çəkmələrlə. Mən deyir, hələ Elşad bəyin ağzının tikməsi məsələsi də var. Onu da bəli görüm, şəkilləri tapsam, onu da göstərəcəm. Baba, üç uşağımla burada yaşıyor. Ya demek istedim ki, ben Hacı İbrahim'i hak yola çağırmak istedim. Adı Hacı, adı İbrahim. Hiç yaraşar mı sen bu yetimin kulun yerimize? Mülkiyet dokunulmazdı, kişinin arvadı dokunulmazdı. Hamısına gel, bir savaş amasın evdeki arvadını alacaklar hepten. Mülkiyeti alırlar, Hacı İbrahim gibi fırıldakçılar kalır. Leyla Yunus'u hapsedirler. An olsun size, Leyla Yunus'u azaldı. Hacı İbrahim bu yetimlerin pulu kaytarsın. Böyle şey olar. Ne kadar mübarizə aparacağım. Azərbaycanda ve axıra kimin haqqını bərpə eləyəcəm inşallah. Sağ ol. Biz burada qalacağıq yani biləsin. Əgər polis təzyiqi olmasa, yani Hacı İbrahim polisə, prokurora əmr eləyən adamdır. Mən bu gecə burada uşaqlarımla, övladlarımla burada gedəliyəm. Ki səhər prezident aparatında iş günü olanda şəxsən mənim prezidentdə olmasa Fuad Ələkdiyarovun özü qəbul edəsin. Həsən Bağırov bu ilə bazardır. Ha, o nə istəyir? Evimizi istəyir. Nə? Evimiz. Nə olub evdə? Gəl görürüm. Gəl görürüm. Dostlar, baxın, bu polislərin insanla davranışına baxın. İnsanla davranışına baxın. Gəbra görürüm. Mən dünyanın heç yerdə belə davranış yox dostlar. Bax, Aziz Azərbaycan xanım, bu yalnız Azərbaycanda bax, bu hasilə baş verir və yalnız polislər belə heyvan olurlar. Yəni Azərbaycanda heyvanları polis qoyurlar. Diqqət edin, bax, münasibətə bir fikir verin. Adam deyir ki, mənim, nə deyərlər? Deyərlər ki, mənim pul məlumunu alıblar. Araşdırarlar bunu, görə pul əlindən alıb yoxsa yox, qaytarırlar da. Dövlət belə olmalıdır. Bunun bir hərəkətlərinə baxın bu heyvanın, bu polisin. Bizdən qalanı alır. Gözlüyü görür. Qoşa. Bax, telefonu niyə alırsın? Ben sana niye aldım?
Bakın dostlar, biraz da yeri getirip uşakların böyle stres yaşaması, yaşaması. Bu stresi uşaklara yaşadan İlham Əliyevdi. Çünkü kör gözlerden İlham Əliyev görmeliydi ki, onun prezident aparatının karşısında ne baş verir? Bu uşaq insanlara karşı niye böyle münasibet bəsləyir? Bu uşakların günahı nədir? Uşaqlar evden çöle çıxardılar, evden çıxardılar eşiyə. Atası da gəlib burada ki, kardeş, belki yuxarıdan baxa bu insafsız, bu nə bilim, mən vicdansız adam. Belki yuxarıdan görə deyək ki, orada mənim vətəndaşıma qarşı niyə bu hərəkət var? Amma onu eləməyə İlham Əliyevin cəsarəti yoxdur. İlham Əliyevin cəsarəti olsa, o insanlar xaricdə belə söyməzdir onu. Bu çox qısa bir videodur. Bir, iki dəqiqə qalıb. Onu bir de, ona da baxaq dostlar. Sonra biz davam edirik. Mən burada qalacağam. Bu yox, bu nədir? Aparım burada. Buna bırak. Bırak bunu. Baxın, Elşad həmin mübarizəsini, Azərbaycanda apardığı mübarizəsini bu gün də davam etdirir. Heç kimsə deməsin ki, siz xaricdəsiz deyə belə mübarizə var. Biz mübarizəmizi her zaman her yerde aparmışım. Elşad görürsünüz mü? Orada kişi kimi döyüşür. Kişi kimi sözünü deyir. Kişi kimi durup onların üzerindeki kime ne deyirsə. Ne sen benim hem pulumu yemsen. Mübazen davam ettiren belə olur. Heç kimse ne Vidad İskender'e ne Elşad'a hansı hareket eləməyə göstəriş verməyə haqqı yoxdur değerli dostlar. Heç kimsenin bu haqqı yoxdur. Çünkü bu insanlar Azərbaycanda da mübazesi aparırlar. Burada da. Bak İlham Əliyevin bir sözü var. Deyir toxunma mənə toxunmayayım sen. O prezidentin yaratan sözü değil ha o. O lotu sözüdür. Ama aslında bakanda toxunma mənə toxunmayayım sənə sözü o bir yerde deyilir ki, yani her şey mənim sənlə nəyimə lazımdır. Ama bu insanlara toxunurlar, taxınırlar insanlara. İnsanların pulunu elinden alıp, yani mən qolu zorluyam, Elşad sən qazaqlısan, sən mənim mafiyama daxil döyürsən, veya da ki Vidadi sən göçaylısan, sən mənim mafiyama daxil döyürsən, veya da xaricdə digərləri, mənim mafiyama daxil olan yalnız Mənim o yezdi kürtlərimdir. Ona görə də mən nə istəyirəm eləyəcəm və bu arada onu da deyim ki, mənə satan məlumata görə elə bu Hacı İbrahim Gil o nəsil də yezdi kürtlərinə aid nəsildirlər. O İbrahim oğlar yezdi kürtlərinə daxildir. Yezdi kürtlər onlardır. Mənə satan məlumat belə. Ola bilər səhv olsun, amma çatan məlumat budur ki, onlardır. Bəlkə izləyicilərimiz bilirlər bu məsələni. Elə deyilsə yazın elə deyil. Eləsə yazın elə deyil, dostlar. Və bu insanlar insan vətəndaşlara zülm edirlər. Elşad kimi haqqı tapılan Azərbaycanda milyonlar var. Bəlkə də 10 milyonun hamısını haqqı papirə tapılan. Amma mübarizə aparan insanlar 1-2 nəfərdir. Vidadi kimi insanlardır, Elşad kimi insanlardır. Davam edək, dəyərli dostlar. Uşaqların ahı tutacaq Bak hemen ritorikanı Elşad orada pardon ritorikanı burada davam etdi. Mən niyə müqayisə edirəm dəyərli dostlar bunları? Bu Vidadi bəylə deməli Elşad bəyə niyə deməli mən müqayisə edirəm? Çünki bu insanlara qarşı məhz bu hərəkətlər bu insanlara qarşı törədilir deyə bunlar başqa əlindən bir şey gəlmir. Neynəsin? İnsanın gücü rəyə çatır. Görsən birinə bir şeylər onu söyürə. Ay filan kəs, məni niyə vurursan? Bax, həmən o məsələ. Davam edə bir dəfə. Demə, evinizdə, işinizdə yatırsınız. Ev mənim mən aldım. 21-də demokratik ölkə. Müsəlman ölkəsində Hacı ev mənim mən aldım. Daxil İşlər Naziri susur. İndi o Hacını mən göstərəcəm sizə, dəyərli dostlar. O Hacı kimdir? Onu da göstərim mən sizə. Bax, diqqət edin. Həmin o Hacı. O Hacı adam, baxın, o Hacı adam bax budur. Bax, Hacı da, Hacı İbrahimdir. Eş işlət keçirdi qızlarla, qadınlarla, xanımların eş işlət keçirdi. Hacıdır. Özdə, bəlkə də yanından da çıxmıydı, dostlar. Baxın, bax bu Hacıdır, bax bu Hacı. Baxın, gözəllərlə eş işlət keçirdir. Həmin bu Hacı, bax. Bu, həmən bu Hacının oğlanlarıdır və yaxud da ki onun qardaşı oğlanlarıdır. Bu günləri xaricdə kef edirlər, bax bu oğlanlar. Xaricdə kef edirlər, dostlar. Bunların da birinin adı Həsən, birinin adı Hüseyindir. Məncə, elə Hacı İbrahimin oğlanlarıdır. Baxın, bax, eşrətdir, kef içərisində, kef çəkir. Bu adam, bu maşeylik adam, bu dələduz adam, deməli, əgər İlham Əliyevin, tutaq ki, bu söhüş kampaniyası dayandırmaq istəsəydi, deyərdi ki, qardaş, dayandırın bunu, ay Hacı İbrahim, qulağından tutar, deyərdi, sən kimsən, ay qoduq, deyərdi ki, sən məni təhqir elətdirirsən. Bu, İlham Əliyevdən istəmir ki, İlham Əliyevə deyir ki, və sən, amma
İlham Əliyevin özünü belə xüsusi söydürən insanlar var. Bax, oturublar baş prokurorluqda, oturublar Daxili İşlər Nazirində, oturublar, nə bilim mən, bütün idarələrdə. Bax, Hacı İbrahim'in elə birisi pul almırlar mı? Ondan pulunu alırlar. Deyirlər, sən o 350 verməlisən, onun yarısını ver bizə. Yarısını ver bizə, biz o məsələni həll eləyərik. Yəni, ondan sonra söy nə qədər istəyir Hacı İbrahim, sənlə işimiz yox. Amma bu maşeni, bu dələduz ailə bilmir ki, axı bu hacı olmaqla deyil, nə bilim mən, bu həcə gedib gəlməklə deyil. Özə burada diqqətli izləyicilərimiz bəlkə bilirlər. Bir müddət bundan öncə onun bir videosu vardı, orada deyildi ki, bəs mən hər səhər 50 qram kanyak içirəm ki, nə bilim mən nə, hacı deyir bunu. Hacı deyir ki, mən kanyak içirəm. Bax, bu da bizim hacıların, yəni Azərbaycanda olan hacıların əksəriyyətin, bəzi dəyərli hacılar da var, qeyrətli insanlar da var ki, görürsən, haca geyib gəlsə də qonşulunda olan insanların az qalması imkan verir. Amma bax, bunu kimi ləyəqətsiz hacılar Elşad bəy kimi insanların pulunu yeyib dağıdır. Pulunu yeyib və oradan da, deməli, Elşad bəy məcbur olur ki, öz pulunu geri almaq üçün, neçə il, 10 il bundan qabaq olan pulunu geri almaq üçün, indi 10 il bundan qabaq 500 min idi, indi dollardan idi, indi gəlib olub, məsələn, bilmirəm nə qədər olur. Baxın, görün, özünüz hesablayın. Buyurun, Oktay bəy, buna sizinlə münasibəsini mən bilmək istəyirəm bu məsələlərə. Teymur bəy, üzr istəyirəm, qoy ardıcılığı pozmayaq. Yəni, burada mən sizin televiziya vasitəsilə görürəm ki, Azərbaycan xalqında geniş izləyici kütləniz var. Bircə dənə faktı sizə deyirəm, Teymur bəy. Sadəcə olaraq, bunun insanlığı sifətə, bəşəriyyətdə mən belə şey görməmişəm. Azərbaycanda. İndi bunlar siyasi aktivistdir. Yəni, mən müəyyən etik normaları gözləyib deyirəm. Xatırlayırsınız mı? Jurnalistlərin, müxalifətdə olanların, ailələrinin intim videolarının paylaşmasın. Xatırlayırsınız mı? Bəli, bəli. Teymur bəy, bunu kim edir? Bunu sadə vətəndaş. Bu, xüsusi xidmət orqanları tərəfindən təşkil olunur. Siyasi fəaliyyətdən çəkindirmək üçün onların intim videoları bu hansı bir insanlıq normasına qısırır? Oktay bəy, üzr istəyirəm. Mən qoy bu videonun sonunu göstərim. Bax, bu Elşad bəy siyasətçi deyil axı, siyasətçi. Deməli, hər kəsə qarşı bu davranış var. Mən icazə verməyiniz, bax, sonu əsas yeri buradadır. Onu diqqət edə bir saniyə. Baxın, görün, bu siyasətçi deyil axı Elşad bəy. Siyasətçini gətirib zorla pulunu varını dövlətin əlindən alır. Baş prokuror tutur, korrupsiya generalı tutur, məhkəmələr də sifariş yerinə gəlir. Baxın, bu vandalizm harada var belə? Gözün, prezidentin gözünün qabağında o pəncərdən yuxarıdan baxır və uşaqlara qarşı, körpə uşaqlara qarşı görür nə vandalizm yaratır. Özü də, baxın, yəni, deyək ki, bir pozğun ailədir, həmənlə, şey, uşağın, qız uşağının başına görürük, başı bağlı uşaqdır, yəni ibadət eləyən bir ailədir. Davam eləyək, dostlar, bax, diqqət eləyək. Bunu eləyən, baxın, diqqət, Azərbaycan polisi, daha İlham Əliyev də yuxarıdan baxır. Yuxarıdan mütləq baxır və bu Azərbaycan polisidir. İndi bax, bir şey mənə çatmır dostlar. İlham Əliyev bilmirmi ki, onun ailəsinə qarşı da bir gün belə şeylər ola bilər? Onun da uşaqları var, onun da körpələri var, onun da nəvələri var. Onlara qarşı, yəni dünya bilmirmi ki, birdən tərsinə çevrilə bilər? Bilmirsə, bilsin yəni, bilsin bu sonu olacaq bunun. Vidadini öldürməklə, nə bilim mən Elşadı döydürməklə, nə bilim bir başqasını Teymur öldürməklə, bunlar qutarmayacaq. Çünki Azərbaycan xalqı 3-4 nəfərdən ibarət deyil. Azərbaycan xalqı bu günləri Azərbaycanda hamısı yaşamasa da, Azərbaycandan çıxmış insanlar 11-12 milyondur. Bir gün bu tərsinə dönəcək. Bax, diqqət edin, görün uşaqlara qarşı davranış nə formalar burada. Thank you.
Dostlar, bu münasibət kimə qarşı göstərilsə o insan söyüşçü olmaz və ya da özünü müdafiə eləməz. Başqa insanın əlində nə qalır? Nə qalır bu insanın əlindəki başqa bir variant, başqa bir vasitə var? Mən Oktay bəy çox üzr istəyirəm. Bunu göstərməlidir mütləq. Hələ Elşadın ağzını tikməsi var prezident aparatının qabağında. Digər məsələ var. Mən bundan demək istəyirəm ki, bu Vidadi İskəndərin Elşadı bu məsələdə qınayanlar. Biri siyasətçidir, digər ki siyasətçi deyil. Demək ki, bunların dərdi başqa dərddir. Bunlar manyaqdır, bunlar qaniçəndirlər, bunlar nə vampirdirlər. Bunlar bu hakimiyyəti mənimsəmiş, bilmirəm nə deyə bəs biz bunlara. Başqa nə adı var bunun? Bax, belə bir məsələdir, Oktay bəy. Mən üzr istəyirəm, bu şey, Vidadi bəy haqqında deyilən sözlərdən siz heç üzülməyin bu məsələlərdən. Bilin ki, bunların siyasəti budur. Bunların siyasəti budur. Bunlar artıq bir şey deyillər. Buyurun, Oktay bəy. Temür bəy, vaxtımız var mı? Mən sizə elə... Var, bir 15 dəqiqə vaxtımız var, buyurun. Çox təşəkkür edirəm, Temür bəy. Yəni, bu günlərin, belə deyək də, Vidadinin vəhşicəsinə öldürülməsi tək Azərbaycan auditoriyasında deyil, beynəlxalq gündəmi tutub. Bilirsiniz ki, Fransa mətbuatı, Amerikanın Bloomberg saytı, ola bilər ki, tezliklə Amerika Kongresi bu haqda bəyanat verəcək. Mən buna əminəm. Amma Teymur bəy, bir dənə faciəni deyim sizə ki, bu xalqımızda, bugün milli faciəmiz bilirsiniz nədir? Milli faciəmiz ondadır ki, cəmiyyətdə ictimai nəzarət sistemi məhv edilib. Yəni, cəmiyyətdə ictimai nəzarət sistemi olsa, ölkənin idarə etməsi də asanlaşar. İndi bax sizə mən elə faktlar deyəcəm, dəhşətə gələrsiniz. Çox heyslənəm, əgər onları YouTube kanalında tapsam, sizə göndərəcəm. Təsəvvür eləyin ki, cəmiyyətdə normal hüquq olsa, Daşkəsən rayonundan bir qadın ölkə rəhbərinə müraciət edir ki, mənə təcavüz ediblər. Kim edib? Polis. Yəni, rayonda normal prokurorluq sistemi olsa, bu niyə ölkə rəhbərinə müraciət edir? Düzdür mü? Bəli. Teymur bəy, iki gün bundan qabaq öncə çıxdım, indi ona çox adam baxmıraq. Sizin 100 minlərə tamaşaçınız var. Yevlaqdan həyat yoldaşını itirmiş 9 yaşında olan bir qadın müraciət edir ki, polis məni apardı, meşədə təcavüz elədi. Bəli. Yəni, cəmiyyətdə nə demək istəyirəm? Bu barda jurnalistləri yazmağa qoymurlar, yazanların tuturlar, cəmiyyətdə ictimai nəzarət mexanizmi yoxdur. İndi qalan hissəsinə. Vidadiyə qarşı elə bir terrorlar ediblər ki, Azərbaycanda mən inana bilmərəm ikinci adama belə terror olsun. Yəni, qısa danışım ki, vaxtımız azdır. Yəni, Vidadi sadə bir adam deyildi. Təsəvvür edin ki, Xarkovda Hüquq Akademiyasını qutarandan sonra Ukrayna tarixində ikinci şəxs idi ki, onu deməli prokurorluq sisteminə götürüblər. Ondan əvvəl polisdə vardı, amma ikinci adam. Üstə gəl, Teymur bəy, onun işə qəbulunda bütün Allah ölənlərə rəhmət eləsin, atamın Xarkovun müdafiəsində yaralanması olub. Onlar o məlumatı oxuduqdan sonra dərhal Vidadini işə götürüblər. Təsəvvür edin, Nikolayevski vilayətinin xüsusi mühüm işlər üzrə istintak qrupunun rəisi. Belə bir adam gəlir Azərbaycana müstəqillik dövründəki, mən də istəyirəm xalqıma xeyir verim. Əvvəl Nəsimi rayon prokurorluğunda işləyib, sonra onu fəaliyyətinə görə Bakı şəhər prokuroruna təyin edirlər, şöbə prokuroru, yəni Sabunçu və Suraxanı rayonu prokuroru. Həmin dövrdə Zakir Qaralov Suraxanda prokuror işləyirdi. Vidadi deyir, ora gedəndə mən dururdu, mənim paltomu asırdı. Çıxanda asılqandan paltomu verirdi. Zakir Qaralov mənə tabirliyimdə olub. Sonra Zakir Qaralov buna əmr verdi. İndi baxın, Bakı şəhər prokurorluğundan bunu çıxardıb atırlar Nəsimi rayon prokurorluğu, prokuror köməkçisi. Çox keçmir, səhv eləmirəmsə, Ford Ələsgərovun, Murtuz Ələsgərovun oğlu orada işləyir. Vidadını oradan götürüb göndərirlər, birdən-birə atamırlar. Vidadı soruşur ki, məni niyə çıxarsan? Deyir, Vidadı başa düşsə, sən o regiondan dövürsən axı. Göstəriş var, şəhər prokuroru təmizlənməlidir, rayonlar rayona getməlidir.
Vidadını gönderirler Teymur Bey İsmaili rayonuna baş müstəntiq. Görün bu dəhşətli faktı İsmaili rayonunda yaşayanlar bilir. Vidadı deyir ki, deməli bir görün fermerin, sobanın, sonra deyirlər ki, Azərbaycanda separatizm var. Ləzgi sobanın başına nə oyun gətirirlər? Bunun təxminən 3000, 4000 nə qədərsə qoyun olur. Bunu avtomatla tutular ki, evdə silah saxlayırsan. Deyir, mən sizə veriləsi pulum yoxdur. Deyir, bir 1000 dənə qoyunu sat ver. Bununla 1000 dənə qoyunu alırlar. Hmm. Bir qədər keçir. Həmin dövrdə İsmaili rayon prokurorunun adını bilirlər. Mübarizə idi, familiyasını bilirlər. Onu çıxartdılar. 1 milyon aldığı rüşvəti gizlətdiyinə görə. Sonra bunu icra başçı işidir ki, belə bir əməliyyat olur. Yenidən bunu həbs edirlər. Bütün qoyunların satır verir icra başçısına. Cibinə yazıb verir ki, mən bu ölkədə yaşamaq istəmirəm. Mən belə yaşamaq istəmirəm deyib özünə intihar edir. İntihar edir. Vidadi də gəlir Zakir Qaralovun keçmiş qarınına. Zakir Qaralovu tanıyır da bunu. Görüşür, deyir ki, ay kişi, bunu polislə icra başlayır. Vidadi deyir ki, sən ağlın yoxdur. Sən nə danışsan hə? Eləyib, eləyib də yaxşı eləyib. Vidadi qaydan kimi əmrin verir, Vidadi işdən çıxardırlar. Bu belə. Bu getdi. İndi arxasına baxın. 2010-cu ildə deputatlığa namizəd olur Göyçağızın baş seçki dairəsində. Bütün Göyçağ xalqı ona səs verir. Yəni keçən verilişlərdə demişdim, paralel olaraq Şəmsəddin Hacı Xalq Təsərrüfatının rektoru 100 minlərlə pul təklif edir, sənin bütün problemi götürmür. Təsəvvür edin ki, seçki qutarandan sonra Vidadiyə cinayət işi qaldırırlar. Seçki komissiyasının qızıl brilliantın oğurladığına görə, oğurluq maddəsi ilə. Seçicilərin hüquqlarına mane olduğuna görə, seçicilərə seçki zamanı fiziki işgəncə tətbiq etdiyi maddəyə görə 3 maddə ilə cinayət işi qaldırırlar Göyçayda. Təsəvvür edin ki, Zakir Qaralov göstərir, verir ki, əşi, bu oğurluq gülməlidir, bunu çıxırlar. Bu işdə sübut olmadığı üçün işi bağlayırlar. Hatırlayırsınızsa, ben bunu bütün verişlər deyirəm, 2011-ci ildə Ərəb Baharı olur. Bakıda böyük bir təşkilat yaranır, İctimai Palata. Mən İctimai Palatada Siyasi Məhbusları Müdafiə Komitəsinin sədridim. Vidadi İnsan Hüquqları Komitəsinin sədri. 2 apreldə Vidadi tuturlar mitingdə 10 sutka, 15 sutka yadımdan çıxıb inzibati qaydada həbs verirlər. Vidadini deməli ikinci dəfə 18 apreldə tuturlar, cinayət işi qaldırırlar. Bu azadlığa çıxandan sonra mayın 2-sində keçmişdə ki, İsmail Göyçayda açdıqları cinayət işi var ha. Yəni seçilən yeni Zakir Qaralov göstəriş verir ki, o işi qaldırın. Vidadini həbs edirlər. Vəkil də çox dəyərli Xalid Bağrov idi. Məhkəmə gedə-gedə Xalid ifşa elədi. Vidadinin üzünə duran yalançı şahidlərinə dedi ki, Vidadini tanıyırsan, deyərsən seçki zamanı məbur deyir. Vidadi hardadır? Zala baxır, bilmir, müttəhimlər kürsü deyil, yoxdur burada o. Xalid Bağırovu məhkəmə prosesi davam edə də işdən çıxardırlar. Həmin dövrdə Amerika kongresmeni Thomas Media bəyanat verir ki, Vidadi İskəndərli deməli həbsi sifarişlidir, qanunsuzdur, vicdan məhdudu bıraxılmalıdır. Vidadi bıraxılır. Belə deyək də, yəni müddəti qurtarmağa az qalmış beynəlxalq təşkilatların təzgin nəticəsində prezidentin fərmanına düşür. Belə deyək. Getdi. Vidadi çıxandan sonra yenidən buna ölüm təhlükəsi olur. 15-ci ildə gəlir Gürcüstana. Görür ki, burada bilirsiniz də dəyərli jurnalist Əfqan Muxtarını oğurlayırlar. Bizi də öldürməsə gəlir Fransaya. Fransada kəskin çıxışları edəndən sonra deyirlər ki, atanın qəbrin vandal edəcək, dayan. Sonra vandal edirlər. Mən Vidadidən soruşdum, dedi, mən nə deyirəm ki? Deyirəm, çıxsınlar bu adamları, əgər hökumətin əli yoxsa tapsınlar. Mən hökumətdən üzr istəyim, söhüş söyməyəcəm. Onlar da tapmadı. Sonra yenidən təhdidlər gəldi ki, gəlib sənin başını kəsəcək, öldürəcək. Yəni, o qorxmaz idi. O, yəni, onu belə deyək də, namərdcəsinə vurdular. Mən Vidadiyə bir dəfə dedim ki, Vidadi, yəni, ölkədə nisbi sabitlikdir da. Sən bu yoldan çəkin, mənə desə yaxşıdır. O sabitlik ki, qanunsuz kütləvi represiyalar hesabına yaradılır. Susan 10 milyon xalqın ürəyində, qəlbində amansız bir intiqam hissi var. Amansız bir intiqam baltası var.
İdadə edim, mən gələcəkdə millətimin vətəndaş müharibəsinin qarşısında olmasını görmək istəmirəm. Mən nə istəyirəm bugün Teymur bəy, sizin 18 əməkdaşınız, jurnalistlər həbsxanadadır. Mən istəyirəm ki, jurnalistləri fikir ifadə azadlığına görə həbs eləməsinlər. Mən istəmirəm ki, dünya bizi siyasi insan hüquqlarına görə, pozulduğuna görə qara siyahıda başda gedər. Mən xalqımı azad görmək istəyirəm. Mənə dedin ki, sən bilmirsən. Gör, mən bilmirəm. Mən o boyda vəzifə məni öldürəcəklər. Qoy öldürsünlər. Mən bu yolda ölüm. Mən bilirəm. Yəni, bu mən İdadi elə adam dörüldü. Yəni, o Fransa qəzetləri yazır ki, İdadi dediklərin ölümü ilə subut elədi. Məndən bu qədər. Nə qədər sualınız var? Yəni, çox təşəkkür edirəm bəy. Sadəcə xalqımıza mən çatdırmaq istəyirəm ki, bu Azərbaycan mediasının propagandasına fikir verməyin, dostlar. Bizim hər birimiz Azərbaycan xalqı uğrunda, Azərbaycan xalqının hüquqlarında mübarizə aparan insanlar. Biz belə şeylərdən qorxmuruq. Vidadini öldürdülər, Teymuru öldürdülər, falan kəsi öldürdülər. Bunlar boş-boş şeylərdir. Yəni, belə boş-boş. Biz mübarizə, biz kəfəmizi boğazımıza dolamış insanlarıq. Yəni, biz mübarizəni davam etdim. Mən olmayacağım. Vidadi yoxdur, mübarizə davam eləmirmi? Eləyir. Məsələn, mən tutaq öldürsünlər mən. Nə olacaq? Mübarizə davam eləməyəcəm. Eləyəcək. Bir başqasını. Ersad öldürsünlər. Mübarizə davam eləməyəcəm. Qardaş, Azərbaycanda hamının haqqı tapılanaq. Təhcə Vidadinin, Ersadın, Teymurun yox. Amma mübarizə aparan insanlar barmaqla sayılır. Ona görə də heç kəs bu mübarizəsindən geri qalmasın. Heç kəs bu məsələlərdən qorxmasın. Ölkədə bir qatil var. Ölkədə də öldürür, xaricdə də öldürür. O da İlham Əliyevdir. Başqa bir qatil yoxdur ölkədə. Əgər bu qatillərin, bu qətillərə susursa deməli qətillərin sifarişçisi odur. Nə deyir? Məsələn, Vidadi nə deyirdi? Vidadi deyir, qardaş, mənim atamın qəbrini murdarlayıblar. O murdarlayan insanlar tap qanun şəklində bunların cəzasını deyir. Göstərdirən filan kəslər, mən də bilir mənim atamın düşmanı kimdir. Amma İlham Əliyevin özü qatil olduğu üçün onları göstərmədi, tapmadı. Və Elşad da onu deyir, mən də onu deyirəm, digərlər də onu deyir. Mən indi, dostlar, siyasi şəxs olduğum üçün mənim başıma gətirən oyunları mən demirəm. Məsələn, mənim də evimi atamın pulu ilə, o necə deyərlər, kəndçi əkinçilik eləyib, qazandığı pulla mənə verib ev titirdiyi evi mənim əlimdən alıblar. Bax, ünvanı da sizə deyirəm, İnşaatlar Prospekti 12-24. Bax, İnşaatlar Prospekti 12-24 kooperativ evdir. Deməli, gömrük komitəsi tərəf gedəndə Alif mağazada keçəndən sonra soldakı evdir. Birinci 5 mərtəbəli evdir, ikinci isə da bilmirəm üstündə nə qədər tikiblər, amma 9 mərtəbə olmalıdır. Tikib evə gedirlər üstündən yuxarı. Orada mənim olan evimi əlimdən alıblar. Amma mən siyasi mübarizə apardığım üçün tüpürüm o vara da, o dövlətə də, o hər şeyə də. Qardaşım, Azərbaycanda haqqı tapdılan mən insan varmı? Göstərin mənə. Bir nəfəri göstər, iki nəfər göstərin. Bax, var, bəli, tapdılanmayanlar var. Onlar bu hökumətin yanında olanlardır. Amma hökumətin yanında olan, bax, seçkidə saxtakarlıq elə müəllimlərdir. Onların hamısının hüququ tapdılanır, haqqı tapdılanır. Ondan sonra pensionerlərdir, hamısının haqqı hüququ tapdılanır. JEK müdür, JEK işçilərindən mən kimlərdir? İcra hakimiyyəti işləyənlərin belə hamısının haqqı tapdılanır. Bircə dənə ölkədə lotu var. O İlham Əliyevdir. Və o lotunun qulbəçiləri var yerlərdə. O qulbəçilər də birinci yerlərdə otuzdurulur. Baxın, nə deyir Oktay bəy, nə deyir qardaşı haqqında? Qardaşı haqq mübarizəsi aparıbdır. Haqq mübarizəsi. Və o nəhayətdə heç nəyə güc çatmayandan sonra söyüş ritorikasından istifadə edir. Və bəlkə də bilmirəm, bəlkə də bizim də ayağımızı bastılar, o dərəcə bastılar. Biz də söyüş ritorikasına keçəcəyik. Onu bilmək olmaz. Ona görə bu məsələdə nəinki Vidadi bəyə günahlandırmaq, Elşad bəyə günahlandırmaq və digərlər günahlandırmaq. Yox, əksinə o insanlara qarşı yaxılan o qara ləkələri üstlərindən götürmək lazımdır. Onlara ləkə yaraşmaz. Mən bunu istədim. Sadəcə Günar Oktay bəyi bura dəvət eləmək istədim. Bunları mən sizinlə danışaq, dəyərli dostlar. Material o qədər çoxdur ki, biz zaman zaman bunun üstünə qayıdacağıq. Hər kəslə bağlı, Avropada və ya Azərbaycanda haqqı tapdılan hər kəslə bağlı biz çatdırıb bu necə deyərlər materialları verə bilmirik. Çünki o qədər haqq tapdılanır ki, o qədər hüquqlar tapdılanır ki, 1-dir, 2-dir, 3-dir, 5-dir, minlərcə, milyonlarcadır. Ona görə də biz əlimizə keçən materialları bax belə verəcəyik, təqdim eləyəcəyik və heç kəsin də haqqının yerdə qalmasına biz imkan verməyəcəyik. Xalq bunu bilməlidir və xalqımız mübarizəsini davam etdirməlidir. Bir şey soruşum bəy, bilirəm ki onu siz də bilmirsiniz, amma ictimaiyyəti bilməsi üçün mən deyim.
demək, Vidadi bəyin dəfni nə vaxtdır? Vidadi bəyin dəfnlə bağlı da buyurun onu deyim qısaca. Çox belə ağır sualdır. Nə mənada ağırdır? Yəni belə deyək də o qədər bu Avropada siz bütün bu sistemə bələdsiniz. Mənə dedilər ki, bir həftə 15 gün, artıq 8 gün keçib hər dəqiqə gözləyirik, bizə demirlər. Nə var, nə yox. Ola bilər sabah olsun Teymur bəy, ola bilər 10 gündən sonra. Yəni bu bizim üçün də mənəvi ölümdür. Yəni 8 gündür, yəni belə deyək də ekspertizənin rəyi yoxdur. Deyirlər gözləyin, ya xüsusi ekspertizə komissiyası yaradıblar. Gedin gözləyin, ola bilər 8-ci gün, 10-cu gün, ola bilər 15-ci gün. Yəni bu vaxtı müəyyən olan kimi mən sizin televiziya vasitəsilə sizə müraciət edəcəm. Yəni həmin müddət mənim üçün ağır olduğu üçün siz elan verə bilərsiniz. Çünki dəfinə qatılmaq istəyən dostlarımız çoxdurlar. Mənə də müraciət edirlər. Mən də bilmirəm. Amma dostlar, Avropada qaydalar belə Azərbaycan kimi deyil. Ki mütləq adam öldü aparıb dəfinəsinlər. Tam olaraq bütün o necə deyərlər bütün üsullarla saxlanılır cənazə, belə deyək, nəşr saxlanılır. Ondan sonra üstündə ekspertiza nə aparması, onlar aparılır və sonda artıq deyirlər ki, artıq siz dəfn edə bilərsiniz. Dəfnin də təşkil olunmasını burada dövlət təşkil edir dəfn mərasimini. Dövlət, yəni bizim İsveçdə bu cür dövlət təşkil edir və deyir ki, filan vaxtı dəfn olacaq və mərasimdə iştirak eləmək üçün qovun əqrəbə buyursun, dostlar buyursunlar. O da biz o dəfnlə bağlı məlumatları buradan verəcəyik. Yox, burada dəfni dövlət yox. Daha doğrusu Türk cəmiyyəti boynuna götürüb müsəlman qaydası ilə məzarın qazılması, kəfənlənməsi, namaz qılınması, yəni məsciddə belə deyək də yüngül ehsan veriləcək. Yəni belə deyək də Türklərin cəmiyyəti bütün müsəlman qaydaları ilə əməl edəcəklər. Yəni dövlət o işə bizdə qarışmır. Oktay bəy, Allah rəhmət eləsin Vidadi bəyə. O bizim şəhidimizdir. Allah o dünyasını versin. Məkanı cənnət olsun, məzarı nurla dolsun və biz də hər zaman sizin yanınızdayıq bu məsələdə. Allah rəhmət eləsin bir daha. Çox təşəkkür edirəm gəldiyiniz günlərə. Mənəvi dəstəyə görə sizə də, izləyicilərə də, bütün jurnalistlərə. Yəni bu tək Vidadi faciəsi deyil, milli faciədir. Yəni biz arzulayardıq sonuncu olsun. Amma neyniyək ki, yəni bu yolda Allah eləməsin, istəmirəm. Yəni hələ çox şahidlər verəcək. Bəli, doğru. Sağ olun bəy, sağ olun. Dəyərli dostlar, Oktay bəy idi bizlə bugün qonağımız. Oktay bəy, deməli, Fransızda mühacir həyatı yaşayır, Vidadi İskəndərinin qardaşıdır və Sərhədsiz İnsan Haqları Müdafiə Beynəlxalq Təşkilatının prezidentidir, hüquq müdafiəsidir. Sağ olsun gəldi, dəvətimizi qəbul edir. Dostlar, mən xatırlatdım bayaqları sizinlə danışanda. Bir dəqiqəli bununla mən deyim, ondan sonra sizdən ayrılaq. Tərtər hadisələrlə, bax, vandalizm eyni vaxta düşüb. Demək, eyni hadisənin türədir. Mən bugün bayaqları efirə gələndə mənə bir məlumat gəldi ki, bilirsiniz, Teymur Məmmədov, cinayətkar Teymur Məmmədov polkovnik, o Bərdə korpusuna komandir təyin olunub və onun bugün tabirində olan Tərtərdə işgəncə görmüş insanlar bugün onun tabirində işləyənlər var ki, sabah məhkəmədir, Sumqayıtda məhkəmədir bu Tərtər hadisəsinə bağlı. O məhkəmə şahid qismində getməlidir. O onları buraxmır ki, sizə deyir ki, məhkəmə yoxdur. Amma məhkəmə ilə əlaqə saxlayanlar deyirlər ki, məhkəmə var. Yəni sabah məhkəmə var. Teymur Məmmədov göstərir ki, sabah məhkəmə heç kim buraxmır şahid qismində. Belə bir ölkədə yaşayırıq. Yəni Lotuların necə ölkəni idarə etdiyi bir ölkədə yaşayırıq. Lotular ölkəni idarə edir dostlar. Baxın, indi baxaq görək sabah məhkəmə olacaq mı, olmayacaq mı? Teymur Məmmədov deyir ki, olmayacaq. Məhkəmənin katibinə zəng edirlər, katib deyir olacaq. Və deyir, əgər siz məhkəmə gedib iştirak eləsəniz, o zaman siz fərarisiz. Baxın, insanların taleyi ilə oynayır bu juliklər, bu banditlər, bu İlham Əliyevin julikləri, banditləri özü də daxil olmaqla. Bu arada onu da deyim ki, artıq Azərbaycanda kazinoların, yəni İlham Əliyevin əsas professiyası olan kazinoların fəaliyyətinin deməli yenidən davam etdirmək, yenidən fəaliyyəti olacağından, fəaliyyət göstərəcəyinə bağlı iş gedir. İş gedir və bunun da şahidi olacaq. Sağ olun dəyərli dostlar, var olun. Bir daha bəyənin, paylaşın dostlar, bəyəni paylaşmamışsa. Çünki bizim kanalımız vurulur, spam olur. Biz məhz bu iqtidarın ayağını
bastığımız üçün itin ayağını basanda biz adamı dişleyir. Ona görə bizi başlayır dişləməyə və siz də ona görə bəyənin, paylaşın və abunə olmağı da unutmayın, dəyərli dostlar. Var olun, sağ olun, sabah görüşümünə qədər.